Cəlalabatda 5 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. APA TV-nin yerli bürosunun məlumatına görə, hadisə rayonun Adnalı kəndi arasından keçən hissəsində qeydə alınıb. Ford Transit markalı avtomobillə VAZ 21011 markalı avtomobillər toquşub. Nəticədə 5 nəfər rayon sakini: 52 yaşlı Elminaz Həmşəliyeva, 36 yaşlı Ülviya Əskərova, 54 yaşlı Ağcül Nadirova, 23 yaşlı Məlahət Nadirova və 45 yaşlı Rəsim Şəbiyev xəsarət alıblar. Yaralılar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zərbə nəticəsində hər iki avtomobila ciddi ziyan dəyib. VAZ 21011 markalı avtomobil deformasiyaya uğrayıb. Fakla bağlı araşdırma aparılır. İlkin Rızayev, Rövşən Almazoğlu, Ayta Cəmir, Ağa TV Cəllabat